Salam, hər vaxtınız xeyir dostlar. Necəsiniz? Ümid edirəm ki, yaxşısınız. Bu gün sizlərə Xəz 747 milli döyüş təyyarəsi modeli haqqında danışacağam. Xəyali bir modeldir bu. Eyni zamanda ölkəmizdə niyə yerli formada döyüş təyyarəsi istehsal edilmir? Edilə bilmirsə bunun səbəbləri nələrdir? Bu mövzuya toxunacağam. 2016-cı ildə dizayner Ramil Nəcəfov yeni döyüş təyyarəsi modelini hazırlamışdı 3D Max proqramında və ona Xəz 747 adını vermişdi ki, Xəz də Xəzər dənizinin qısaldılmış forması idi. Qeyd edim ki, Ramil Nəcəfov daha əvvəl də bir çox avtomobilinin dizaynını yaratmışdı və o bildirmişdi ki, əgər bu modeli patentləşdirə bilsə, onu hərbi hava qüvvələrinə təqdim ediləcək və bu təyyarə gələcəkdə istehsal olunacaq. Amma 2016-cı ildən bu günə qədər də heç bir səs sonra çıxmadı ki, bu da təbiidir. Niyə təbiidir? Çünki təyyarə istehsal etmək asan deyil ki, bunu videonun irəliləyən dəqiqələrində bu mövzuya toxunacağıq. Əgər bu qırıcı istehsal olunacaqdırsa, sürəti saatda 2500 km/saata çatacaqdı. Bir ədəd 30 mm-lik aviatopla təchiz olunacaqdı. 6 ədəd asqı nöqtəsində lazer başlıqlı raketlər və ya 8 ədəd nüvə başlıqlı raket daşıya biləcəkdi. Tək oturacaqlı və 2 mühərrikli olaraq dizayn edilmişdi. Gəlin elə həmin videonu birlikdə izləyək. Bir sıra avtomobil modelləri tərtib etmiş gənc dizayner Ramil Nəcəfov Azərbaycan hərbi aviasiyası üçün yeni qırıcı təyyarə dizayn edib. Təyyarə digər ölkələrin istehsalı olan qırıcılardan bir sıra üstünlükləri ilə seçilir. Saatda 2500 km sürətə malik olacaq təyyarə vasitəsilə düşmənin mövqelərini 12 kilometrlik məsafədən dağıtmaq mümkün olacaq. Azərbaycanlı gənc dizayner Ramil Nəcəfov bu dəfə hərbi aviasiya üçün yeni bombardmançı qırıcı təyyarə dizaynı hazırlayıb. O, Xəz 747 adını verdiyi qırıcı təyyarənin digər ölkələrin istehsalı olan Su-27, F-16, F-35 qırıcılarından xeyli üstün olacağını. Bu arada təyyarənin ön hissədən Chengdu J-10-a bənzədirəm. F-16, F-35 qırıcılarından xeyli üstün olacağını iddia edir. O, iddiaya bax. Qırıcı istehsal olunmayıb, F-16-dan F-35-dən üstün olacağı iddia olunur. Çox güclü bir iddiadır bu. Azərbaycana məxsus yeni bir hərbi təyyarədir. Bunun digər təyyarələrdən seçilməyində, texnologiyasında və onun müasir silahlanmaya malik olmasında bir yenilik var. 747 nəyə görə adlanır? Çünki bunun əslində 7, 4 və 7 rəqəmləri hər biri bunun xüsusi daşıyıcı bu bombalara malikdir. Tək pilotlu 2 mühərrikli təyyarə 3 yanacaq çəninə malikdir və azot yanacağı ilə reaktiv sürət yığa biləcək. 3 yanacaq çəni var. Məsələn, digər təyyarələrdə 1 yanacaq çəni və ya 2 yanacaq çəni, ancaq bunda 3-dür. Havada maksimal sürəti 2500 km-dir. Məsələn, digər təyyarələrdə maksimal sürətin belə təxmini hesablasaq 1500-ə çıxır. Və bundan əlavə təyyarədə 8 ədəd nüvə bombası da yerləşdirmək olar. Qırıcı təyyarə qanadlarının alt hissəsində 30 mm-lik top, reaktiv lazer radara malik 6 raket daşıya bilər. Xəz 747 adlı təyyarənin pilotu 15 kilometrlik məsafədə rahatlıqla hava balonu olmadan nəfəs ala biləcək. Təyyarə həmçinin radarlara da görünməyəcək. Radarlara görünməyəcək. Yəni, radarlara görünməyəcək təyyarənin bildiyiniz kimi daxili silah yuvaları olmalıdır. Bu sursatlar radarlarda güzlü kimi parıldayacaq. Təyyarədə xüsusi qoruyucu pərdələr də olacaq ki, bu da mühərrikə yaxınlaşan təhlükələrin qarşısını almağa imkan verəcək. Bu heç yaxşı bir şey deyil, yəni bunu fəxrlə demək yaxşı bir şey deyil. Çünki hava girişlərinin qarşısına maneə, nəsə pərdə asmaq onu üstün etmir. Çünki bu zaman mühərriyə daxil olan havanın sirkulyasiyası zəifləyir və mühərriyin səmərəliliyi azalır, yanacaq sərfiyyatı çoxalır. Hələ bu qırıcı təyyarədirsə, qırıcı bombardmançı təyyarədirsə, onun qarşısına nəsə hansısa bir maneə ilə almaq havanın girişini azaldır. Dediyim kimi yanacaq sərfiyyatı da çoxalır. Dünya təcrübəsinə, dünya praktikasına baxsaq, görərsiniz ki, döyüş təyyarələrinin hava girişlərində heç bir maneə yoxdur. R4 bombaları var, nüvə bombaları. Bu düşmənin deyərdim ki, 12 kilometr məsafədə lazerini nişancaq vasitəsilə hədəflərini müəyyən edir və həmin hədəfləri dağıtmaq gücünə malikdir. Ramil Nəcəfov layihəni yaxın vaxtda patentləşdirdikdən sonra Müdafiə Sənayesi Nazirliyinə təqdim edəcək. Əlavə olaraq da dostlar, bu cür qanad dizaynı
təyyarənin manevr qabiliyyətinə nə dərəcədə müsbət və ya mənfi təsir göstərəcək, orası biraz mübahisəli məsələdir. Çünki mən ənənəvi döyüş təyyarələrində bu cür əyri qanad dizaynına rast gəlməmişəm. Bəlkə siz gəlmisinizsə, həmin modeli qeyd edin, mən də bilim. Model qabaq hissədən dediyim kimi Jeona bənzəyir, arxa hissədən isə biraz Suallettini, biraz da F22-ni xatırladır. Belə dostlar, ideya olaraq əladır. Üzərində işlənilsə, gözəl bir layihə ortaya çıxa bilər, istehsal etmək olar. Olarmı? Bilmirəm orasını. Çünki döyüş təyyarəsini yerli olaraq istehsal etmək asan məsələ deyil. Və dünya ölkələrinə baxsaq, yerli olaraq döyüş təyyarəsi istehsal edən ölkələr bir əlin barmaq sayını keçmir. Döyüş təyyarəsini istehsal etmək üçün uzun illər təcrübə və külli miqdarda maliyyə lazımdır. Və məsələ də ondadır ki, biz bu döyüş təyyarəsini istehsal edəcəksə, milli formada ona milli adını verəcəksə, onun mühərrikindən tutmuş kokpitinə qədər hamısı yerli olaraq istehsal olunmalıdır. Ən azından mühərrik yerli olaraq istehsal olunmalıdır. Çünki mühərrik qırıcının, döyüş təyyarəsinin ürəyi hesab olunur. Məsələn, Türkiyəyə nəzər salsaq, son illərdə Türkiyə artıq bütün avionik sistemlərini, mühərriklərini yerli olaraq istehsal etməyə başlayıb və artıq Kaan döyüş təyyarəsini tam milli formada ərsəyə gətirə biləcək. Mühərrik də yaxın illərdə hazır olacaq. AES radarı olsun, elektrooptik hədəf alma podu olsun və digər sensorlar olsun, Türkiyə artıq bunları yerli olaraq istehsal etməkdədir. Bəziləri bildirir ki, Türkiyə bu elektronik sistemləri, avionik sistemləri başqa ölkələrdən kopyalayır. Dostlar, qeyd edeyim ki, dünyadakı bir çox ölkələrin avionik sistemlərinin dərininə getsək, onların başqa ölkələrin istehsal etdiyi sistemlərin tərsi mühəndislik versiyası olduğunu görə bilərik. Dünyada İngiltərə və Almaniya təkcə texnologiyanın beşiyi hesab edilir. Amerika, SSR kimi ölkələr o zamanlar onların texnologiyalarından bəhrələnərək öz texnoloji sistemlərini ortaya çıxardılar və biz də o sistemlərin dərinə getsək, onlara da kopya edə bilərik əslində. Ona görə də məsələ baxıb düzəltmək deyil, məsələ onları yerli olaraq istehsal etməkdir, fikrimcə, şəxsi fikrimcə. Əgər bu təyyarəni istehsal etmək istəyiriksə, onun gövdəsinin hazırlanmasında istifadə olunan kompozit materialları da istehsal etməliyik ki, bu kompozit materiallar da diqqət etməliyik ki, radar siqnallarını, elektromaqnit siqnallarını lazımi qədər uçsun, geriyə əks etdirməsin, avionik sistemləri olsun, elektronik sistemləri, mühərriyi olsun, bütün bu sistemlər istehsal edilməlidir. Daha sonra bu elektronik sistemlər bir-biri ilə ahəng şəklində birləşdirilməlidir ki, problemsiz olaraq fəaliyyət göstərsin. Yoxsa biz təyyarənin mühərriyini məsələn Rusiyadan, elektronik sistemlərini Türkiyədən gətirib onu yıxsaq, onun millilik dərəcə faizi aşağı düşəcək. Ona biraz ürəkdən milli deyə bilməyəcək. Bunun üçün dediyim kimi bütün sistemlərini milli, yerli olaraq istehsal etməyimiz lazımdır. Bu elektronik sistemlər hazırlanarkən onların testləri aparılmalıdır, sınaqları aparılmalıdır. Təyyarəyə quraşdırıb, prototipə quraşdırıb sınaqdan keçirmək lazımdır. Prototip hazır olduqdan sonra onun taksi testini və uçuş testlərini həyata keçirmək lazımdır. Sonra yaranan çatışmazlıqları növbəti prototipdə aradan qaldırmaq lazımdır və ya həmin prototipdə müəyyən dəyişikliklər etmək lazımdır. Bunun üçün qeyd etdiyim kimi külli miqdarda maliyyə lazımdır və uzun illər lazımdır. Bu 5-10 ilin söhbəti deyil. Məsələn, Türkiyəyə nəzər salsaq, Türkiyənin təyyarə istehsalı sahəsində böyük bir təcrübəsi var və bugünkü uğurlarında həmin o təcrübəyə Amerika, İngiltərə kimi ölkələrlə birlikdə həyata keçirdiyi ortaq layihələrə borcludur ki, bu ortaq layihələr ərzində də onların mühəndisləri, pilotları, mütəxəssisləri böyük təcrübə toplayıblar və bugünkü uğurlarını da həmin o təcrübələrə borcludurlar ki, biz də döyüş təyyarəsi istehsal etmək istəyiriksə, bu cür mütəxəssislər, bu cür layihələr həyata keçirilməliyik ki, ən azından bu yolda biraz təcrübə toplayaq. Yoxsa ki, bu Chevrolet Cobalt avtomobili deyil ki, xaricdən ehtiyat hissələrini gətirib burada yığaq. Onun üçün böyük bir təcrübə, böyük bir yol lazımdır. Təyyarə istehsalında ən önəmli məqam mühərriklərin istehsal edilməsidir ki, günümüzdə mühərrik texnologiyasına sahib ölkələrin sayı azdır
və mühərrikləri istehsal edərkən diqqət etmək lazımdır ki, onları yüksək istiyə davamlı materiallardan hazırlansın və daxildə yaranan istilik zamanı bu material əriməsin və bununla da bitmir. Reaktiv mühərrikin istehsal olunması prosesi, dizayn olunması prosesi üçün mütəxəssislər, təcrübəli mühəndislər lazımdır. Deyək ki, bütün bu çətinliklərin öhdəsindən gəldik, prototip istehsal etdik. Prototipi uçurtmaq lazımdır, taksi testlərini həyata keçirmək lazımdır dediyim kimi. Bunun üçün də maliyyə lazımdır və deyək ki, prototip uğurlu şəkildə istehsala daxil edildi, istehsal olundu və bazara çıxarıldı. İnanın ki, dostlar, bildiyiniz kimi dünya bazarında rəqabət böyükdür. Bizim döyüş təyyarəsi modelimiz olsa, onun rəqibləri də çox olacaq və hər hansısa bir ölkə gəlib bizim döyüş təyyarəmizi seçməkdənsə həmin qiymətə təcrübədən keçmiş, sınaqdan keçmiş ölkələrin döyüş təyyarəsini alacaq. Lap deyək ki, bir ölkə sınaq üçün bizim təyyarəmizi aldı. Bu təyyarənin serial istehsala verilməsi üçün də külli miqdarda maliyyə lazımdır. Bu maliyyə üçün də ya dövlətin dəstəyi ki, qeyd etdiyim kimi, bəzən bu miqdar dövlət büdcəsindən çox ola bilər, ya da hansısa sahibkarın dəstəyi ilə həyata keçirilə bilər. Ona görə də dostlar, qısaca olaraq astarı üzündən baha gəldiyi üçün bunun əvəzində xaricdən döyüş təyyarəsi almaq daha sərfəlidir ki, ölkəmiz də bunu həyata keçirdi və J-17-ləri Pakistandan əldə etdik. Amma inanıram ki, əminəm ki, 10 il, 15 il, 20 il, 30 il sonra bəlkə də mən görmədim, Azərbaycan döyüş təyyarəsi istehsalında ilk addımlarını atacaq. İnanıram buna, çünki Türkiyə ilə hərbi sənayedə böyük əməkdaşlığımız var və Türkiyə öz təcrübələrini bizimlə bölüşəcək və biz də bu təcrübələrin işığında addımlarımızı atacağıq inşallah. Bu mövzuda sizin də fikirlərinizi öyrənmək maraqlı olardı. Sizcə ölkəmiz döyüş təyyarəsini yerli olaraq istehsal edə bilərmi? Bu qədər potensiala sahibdirmi? Bu barədə fikirlərinizi mənimlə bölüşməyi unutmayın. İzlədiyiniz üçün təşəkkürlər. Belə videoların davamı üçün əgər kanalıma abunə deyilsinizsə, abunə olub videonu bəyənməyi unutmayın. Hələlik.